Bak A grubunda, A grubunda ele birinci gimnastın çıxışında artık biz 20'den daha yüksek kalıyoruz. Hatta hiç 20 özü de yüksek sayılır. 20'ye çatan ümumiyyətlə bir gimnast olmuyor belək. Grup üzrə təsnifatın artık nəticəsi görünür burada. Polina Berezina İspanya temsilcisi. İspanya temsil edir ama İspan değil. Yani adından ve soyadından görünür. Yani bu gimnastikada artık adi haldır çünkü legionerler yani çıxış edirlər də bir globallaşma dünyasıdır. Bəli, normalde bütün idman növlərində belə. Bütün idman növlərində belə globallaşma var. Gimnastikada istisna deyil. Gimnast çıxışı yekunlaşdırdı. Qeyd edim ki, bu gimnast 3 qat İspanya çempionudur və əslində bu gimnast da Moskvada dünyaya gəlib. Yəni 3 qat bir çempion üçün necə bir çıxışdır deyə soruşsanız, əslində elə də qənaətbəxş bir çıxış olmadı. Amma lap belə kobud səhvlərə də yol verilmədi təbii ki. Ən azından halqa gimnastın əlinin düşmədim halkanın kənarından çıxmadı gimnast. Ümumiyyətlə halqa gimnastın əlinə yerə düşmür demək o demək deyil ki o qədər yaxşı çıxış edib. Amma yəni bu ən pis halla